Salam, xoş gördük sizləri Arandan Kəpəzə verilişinin studiyasında. Əziz tamaşaçılar, bugünkü verilişimiz uşaq psixologiyası problemləri və kiçik yaşlardan formalaşan xarakter məsələsinə həsr olunubdur. Əslində, övlad sahibi olanda hər bir kəs həqiqətən ağır bir məsuliyyətin altına girdiyini dərk eləyir. Tərbiyə etmək, uşaq tərbiyəsi bütün zamanlarda və dövrlərdə cəmiyyəti düşündürən ən mühüm məsələlərdən biri olmuşdur. Tərbiyə etmək əslində təlim vermək deməkdir. Yəni, ailədə övlada yaxşı təlim vermək onun yaxşı tərbiyə almasına ilkin olaraq stimul verir. Yəni, biz övladlarımıza tərbiyə verən zaman onunla necə rəftar edəcəyimizi birinci növbədə müəyyən etməliyik. Hər bir valideyn övladını tərbiyə etməzdən əvvəl özünün davranışlarına və tərbiyəyə yanaşma məsələlərinə çəki düzən verməyi fikirləşməlidir. Bu və ya digər məsələlərlə bağlı biz studiyamıza ekspert dəvət etmişik. Ekspert Şəbnəm Psixologiya Mərkəzinin rəhbəri Şəbnəm xanım Hüseynovadır. Şəbnəm xanım, xoş gəlmişsiniz. Xatırladım ki, bu psixologiya mərkəzi Yevlax şəhərində yerləşir və uşaq psixologiyası məsələləri ilə bağlı ixtisaslaşmış bir mərkəzdir. Şəbnəm xanım, uşaq psixologiyası problemləri zaman-zaman hər bir ailəni maraqlandıran bir məsələdir, mövzudur və bununla əlaqədar tamaşaçılarımıza ilk olaraq uşaq psixologiyasından bağlı və o cümlədən mərkəzinizin fəaliyyəti ilə bağlı qısa şəkildə məlumat verərdiniz və sonra növbəti suallarımıza keçəcək. Buyurun. Öncəliklə, mən də hər kəsə salamlayıram. Dəvətiniz üçün təşəkkür edirəm. Uşaq psixologiyası dövrümüzün ən aktual problemlərindən biridir. Çünki 21-ci əsrdə yaşayırıq və valideynlər yaş dövrlərini nəzərə alaraq uşağın psixoloqa ehtiyac olduğunu hər zaman bildirməlidir. Mərkəzimizin fəaliyyəti loqopedik, psixoloji və fizioterapevtik fəaliyyətlərimiz var. Psixoloji fəaliyyətlərimiz qüsurlu uşaqlarla əqli geriliyi, zəka geriliyi, davranış pozuntuları, kognitiv terapiya, autizm, down, loqopedik olaraq nitq geriləməsi, dislalya, disqrafiya, kəkələmə, fizioterapevtik masajlarımız da beyin masajları və bundan əlavə kiçik motorikanın inkişafı üçün masajlarımız mövcuddur. Fəaliyyətimiz 4 ay müddətindədir ki, rayonumuzda davam edir. İnşallah ki, genişləndirməyi düşünürük şəhərlərə və digər rayonlara da inşallah açmaq fikrimiz var. Təşəkkür edirik, çox sağ olun. Əslində, belə deyək, problemi olmayan uşaq yoxdur, ancaq onları aradan qaldırmağın düzgün yolunu müəyyənləşdirmək lazımdır. Bunu necə müəyyənləşdirmək lazımdır ki, yəni uşaq problemlərinin əvvəlcədən birinci diaqnostikasını necə müəyyənləşdirmək lazımdır? Bir ixtisaslı peşəkar, psixoloq kimi nə deyə bilərdiniz bununla bağlı? Problemsiz uşaq yoxdur, düzdür. Amma problemin dərəcələri var. Kəskin, yəni xroniki vəziyyətdə olan var və yüngül vəziyyətdə ola bilər. Hər qüsurun dərəcələri, hər xəstəliyin dərəcələri olduğu kimi qüsurların da dərəcələri var. Bunları ilk öncə valideyn uşağın yaş dərəcələrini müəyyənləşdirməlidir və yaş dərəcələrindən sonra qüsuru müəyyənləşdirməlidir. Qüsuru müəyyənləşdirdikdən sonra isə qüsurun mahiyyətini, yəni səbəbi, nədən qaynaqlanır onu bilmək lazımdır. Yaş dərəcələrinə görə qüsurları bilsək, məsələn 0-3 yaşlı uşaq, yəni körpəlik dövrü kimi qələmə verilir. Bu dövrdə uşaq nə edir? Ətrafı tanımağa meyilli olur. Və ətrafı tanıdıqca valideyn də 3 yaşında deyir, uşağın nəyi formalaşır? Məni formalaşır. Şəxsiyyət kimi inkişaf eləməyə başlayır. Və məni formalaşdıqdan sonra artıq onu valideyn göz kontaktının olub-olmaması, pasiv tanıma, aktiv tanıma, bunları seçib-seçə bilməməsi və hisslərinin olub-olmaması, istəyə, soyuğa meyillilik olub-olmasını bilməlidir.
Əgər ki uşaq bu kimi reaksiyalar vermirsə, refleksoloji reaksiyalar vermirsə, artıq deyilir ki uşaqda bir problemlər var. Və bu problemi aradan qaldırmaq üçün tək biz yox, psixoloq yox. Uşağı bir pediatra göstərilməlidir. Pediatr yönəltməlidir psixoloq və yaxud da psixiatrın yanına. Daha sonra məktəb yaşı dövründə deyirik. Məktəb yaşı dövrü hansı dövrdə keçir? 3-6 yaş dövrü deyirik. Məktəbə qədər yaş dövrü deyirik. Bu zaman bağça dövrü uşağın fəaliyyət göstərir. Bağça dövründə nə olur? Təlim, oyun, əmək. Üçü birlikdə başlayır. Təlim, oyun və əmək. Bəli. Və təlim, oyun, əmək deyəndə nə nəzərdə tutulur? Təlimdən bağça dövründə, bağça dövrü də özü 3 yaş dövrünə bölünür. Kiçik bağça dövrü 3-4 yaş, orta bağça dövrü 4-5 yaş və böyük bağça dövrü 5-6 yaş dövrlərinə. Bu dövrdə, kiçik yaş dövründə uşağa nə öyrədilir? Rənglərin bildirilməsi, rənglərin ayırd edilməsi, fərqləndirmə oxşarlıq xüsusiyyətlərinin bildirilməsi, həndəsi fiqurların öyrədilməsi və uşağın hafizəsinin inkişaf edib etməmək üçün müəllimlər bağçada nə öyrədilər? Ən çox şeirlərdən və nağıllardan istifadə edirlər. Oyun dedikdə 0-3 yaşda oyunda uşaqlar ən çox oyuncaqlar vasitəsilə, yəni oynayırlar bağçada. Amma 3-4 yaş və 5-6 yaşda oyunlar artıq rollu oyunlar olur, sujetli rollar olur və bu da uşağın psixoloji olaraq təxəyyülünün inkişafına gətirir, çıxarır. Teatral oyunlar belə. Bəli. Və uşaq rolu qəbul etdikdən sonra axıra qədər onun neynir? Axıra qədər yekunlaşdırmağa çalışır və ondan sonra müəllim ona rəğbətləndirmə təbliğ edir. Və bu zaman orada bir əskiklik göründüyü zaman, o zaman deyirlər ki, uşaqda hansısa bir problem var. Ya yadda saxlama, hafizədə problem var, təfəkküründə problem var və yaxud da qavrayışında problemlər var. Çünki biz deyirik, 0-3 yaşlı uşaqda neynir? Uşaq anadan olduqdan sonra sürətli inkişaf başlayır. Həm psixoloji, həm fizioloji və məktəbə qədər yaş dövründə isə necə olur? Əzələ sistemi tam olaraq, fizioloji olaraq inkişaf edir. Amma qığırdaqlar hələ tam olaraq inkişaf etmədiyinə görə, ona görə deyirik ki, stolda uşaqlar necə oturmalıdır, şagirdlər düz oturmalıdır ki, onurğa neynəsin, əyriliyi, sklerozlar yaranmasın. Və bu səbəbdən də bu kimi problemləri öncədən bilmək lazımdır. Və bundan sonra yeniyetməlik yaş dövrü gəlir və bunu hər kəs bilir, bütün hər kəsə də məncə məlumdur ki, bu böhran dövrü kimi qələmə verilir. Böhran dövrü kimi qələmə verildiyinə görə ən çox qüsurlar yeniyetməlik dövründə öz ön plana çıxır. Və yeniyetmənin, biz nəyə görə deyirik ki, uşaqdan valideyn dost kimi olmalıdır bu dövrdə. Çünki yeniyetmənin hər problemlərinə onunla bərabər iştirak eləməlidir. Yoxsa, əgər belə bir şey olmasa, neqativizm təsirlər özünü göstərə bilir. Və yeniyetmə daha çox zərərli maddələrdən istifadə etməsi, kənar şəxslərlə ünsiyyət qurması, intihara meyillilik, suisid hallarının baş verməsi kimi səbəblər olur. Və bu səbəblərdən valideynlər ən çox sosial şəbəkələrimiz var. Bu işin üzrə uzmanlar var, mütəxəssislərimiz var. Ən çox onlardan yardım almalıdır, maarifləndirici yardım almalıdır. Və maarifləndirici yardım aldıqdan sonra cəmiyyətə tam şəkildə olaraq, yəni 0-3 yaşdan, 0 yaşdan 16-17 yaşa qədər artıq danışdım demək olar ki. Və bu dövrə qədər valideyn neyin əməlidir? Hamısını yetkin bir şəxsiyyət formalaşdırır. Hamısını məlum olmalıdır valideynə. Və bu zaman tək fizioloji səbəblər yox, psixoloji səbəblər də ön plana çıxmalıdır. Çünki Adler deyir ki, uşaq beyni ağlı öfəyə bənzəyir və uşaq heç vaxt məktəbdə tərbiyənin ən üstün dərəcəsini məktəbdə görə bilir. Sadəcə uşaq neynir? Ailədə dünyaya gəlir, ailədə göz açır və o zaman neynir? Tərbiyənin ən gözəl tərəfini ailədən öyrənir. Şəxsiyyət kimi formalaşmanın ən gözəl tərəfini ailədən öyrənir və ağlı öfəyə bənzədiyinə görə nə görürsə onu götürür. Ona görə öyrətmənin ən gözəl yollarını uşağa bildirmək lazımdır. Təşəkkür edirik. Və digər bir məsələ də uşaq yaşlarında, məhz elə vurğuladığınız həmin bir məsələ də uşaq yaşlarında alınan travmalarla bağlıdır. Yəni təsir, psixoloji təsir. Bax, bu psixoloji təsirin insanın ruhi durumuna, onun davranışlarına necə təsir edir, hansı izləri qoyur orada. Bax, bununla bağlı. Beyin tam şəkildə boş olduğuna görə hər şeyi qəbul edir.
Yəni mənfi və ya müsbət fərq eləmir. Hər şeyi qəbul eləyir. Və qəbul elədikdə də travma nəyə deyilir? Şuuraltı qalınan bir izə deyilir. Çünki beyin neçə təbəqədən ibarətdir? 3 təbəqədən ibarətdir. Psixanalizin yaradıcısı Freud deyib bunu. Şuur, senzura, şuuraltı və heç zaman deyir, heç nə unudulmur, şuuraltıda iz olaraq qalır. Ən çox travmalar nədən ibarət olur? Ən çox travmalar ailədə şiddət görmüş uşaqlardan olur. Şiddət şiddətdir, fərq eləmir, psixoloji şiddət olsun və yaxud da ki, fiziki, mənəvi şiddət olsun. Şiddət görmüş uşaqlarda və yaxud da ailədə bir şiddət varsa, uşaq neynir o zaman? Hətta mən onu paylaşmışdım və bir sosial şəbəkədə də məlumat vermişdim. Deməli, valideynlər arasında şiddət varsa, uşaq bu şiddəti oyuncaqlarına təbliğ edir. Və yaxud da ki, dediyim kimi, bu silinməz olaraq yaddaşda qaldığı üçün indi nəyə görə şiddət bizim deməli, Azərbaycan ölkəsində daha çox aktual səbəblərdə olub, zorakılıq, şiddət. Çünki mexanikaya fikir versək, düzgün tərbiyə metodundan danışırıqsa, əgər oğlan qız uşaqlarında böyütmə metodu bizdə tamam fərqlidir. Nəyə görə? Çünki oğlanlar daha çox sərbəst böyüməyə meyillidir. Oğlan da hər şey olar. Və ən çox bunu üst plana çıxarırıq ki, oğlan da hər şey olar. Qızı neyiniri qısıtlayırıq, nəzarət altımızda saxlayırıq. Və kiçik yaşdan uşağa neyiniri vurmanı. Bu olmaz, bu olmaz, tamam. Bəli, vurmağı öyrədirik və yaxud da ki, dediyim kimi, müəyyən sözlər var ki, onları özümüz təbliğ edirik uşağın üzərində. Amma bu kimi şeyləri aradan qaldırsaq, uşaq neynir? Məktəbə qədər baxça dövründə gedəndə agresiv bir şəkildə, kimsə onun əşyasına, dəftərinə toxunanda agresiv bir şəkildə onu alır. Və yaxud da ki, məktəbdə neynir? Başlayır həmən uşaqlara şiddət göstərməyə, həmən vurmağa, qışqırmağa, dağıtmağa meyilli olur. Və bu kimi şeyləri aradan qaldırmaq lazımdır ki, uşaqda neynir? Travma izləri qalmasın. Travma izləri daha sonra nəyə gətirir? Çıxarır və bu kimi şeyləri nəyə görə danışıram? Uşaq ailə həyatı qurur, böyüyür, yetkin bir insana gedir və o ailədə gördüyü şeyləri başlayır öz ailəsində təbliğ eləmək. Belə-belə-belə-belə nəsil, bəli, belə-belə-belə-belə nəsil artır və artdıqca nə yaranır? Şiddətin ən üstün planı yaranır. Buna son deməyin üçün ən çox, dediyim kimi, kiçik yaşdan başlamaq lazımdır uşağa tərbiyə verməyə və travmaları aradan qaldırmağa. Tamamilə doğrudur. Əslində, valideynlərin özü buna xüsusi diqqət. Yəni, uşağı yox, valideyni tərbiyə eləmək lazımdır. Məsələn, ailədə ata ilə ananın qavğa etməsi, bir-biri ilə şiddətlə danışması, hökmlə danışması, qışqıraraq danışması uşağa necə təsir eləyir? Təbii ki, mənfi təsir eləyir. Yəni, dedikləriniz də təbii ki, məhz bu kontekstdən, yəni uşaq psixologiyasına mənfi təsir göstərən amillərdən biri kimi qiymətləndirilə bilər. Çox təşəkkür edirik ətraflı məlumatınıza görə. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Qısa fasilədən sonra yenə verilişimizi davam elətdirəcəyik. Qısa fasilədən sonra yenə verilişimizi davam elətdiririk. Xatırladım ki, bugünkü mövzumuz uşaq psixologiyası problemləri və kiçik yaşlardan formalaşan xarakterlə bağlıdır. Verilişimizin eksperti Şəbnəm xanım Hüseynovadır. Şəbnəm xanım, verilişin bu yerində uşaq yaşlarında alınan psixoloji travmalarla danışdıq. Və belə bir misal var, deyir ki, insan əslində 16 yaşına qədər xarakterini formalaşdırır. 7-sində nə qazanırsa, 70-inə qədər o xarakteri aparır. Yəni, o baxımdan kiçik, yəni 16 yaşa qədər, yeni 70 yaşa qədər xarakterin formalaşmasına təsir eləyən daha hansı istiqamətlər var və bununla bağlı bir psixoloq olur, öz fikrinizi. Şəxsiyyət psixologiyasına görə mənin formalaşmasından, yəni 3 yaşdan sonra uşaqda nə qazanır? Məktəbə qədər yaş dövründə özünü qiymətləndirmə, daha sonra öz güvənin formalaşması. Bunlar şəxsiyyətin və yaxud da xarakterin formalaşması üçün tipik amillərdən sayılır, yəni vacib
amillərdən sayılır. Və özünü qiymətləndirmə, özünü nəzarət, özünə güvənin olması. Bəzən ən çox problemlərlə rastlaşırıq. Yeniyetməli yaş dövründə uşaq gəlir, öz güvənin aşağıdır. Öz güvənin aşağı olmasında bəzən elə o vaxtlar olur ki, İnamsızlıq olur. Bəli, bəli. Və valideynin rolu çox olur. Çünki uşaq, məsələn, qiymət alır, gəlir və valideyn ona bu qiymətin dəyərini ona vermir. Və bu zaman yenə uşaqda sarsıdıcı hallar baş verir və öz güvən aşağı düşür. Bəzən uşaq yaşlarında elə olur ki, ona artıq yumşaq tövsiyə təsir eləmir uşağa. Onda hansı metod seçməlidir? Müəyyən dərəcədə, belə deyək də, danlama metodu ola bilər. Valideyn uşaqlarda davranış qüsurları gördükdə nə etməlidir? Bax, bu sualdır, maraqlı sualdır, xahiş edərdik. Kognitiv terapiya geniş sahədir. Yəni, davranış pozuntuları geniş sahədir. Davranış pozuntularının dərəcələri var. Aktivlik var, hiperaktivlik var. Və yaxud da ki, sizin dediyiniz kimi özgüvənin yüksək dərəcədə olması belə davranış pozuntusuna, şəxsiyyət pozuntusuna gətirib çıxarır. Özündən razılıq, egoizm belə alınır. Və şəxsiyyətin tam formalaşması üçün nəyə görə Freud bölür? İd, o, ego, mən, superego, üstün. Superego varsa heç vaxt şəxsiyyətdən söhbət eləyə bilmərik. Və id onunla məni müqayisə eləmək lazımdır. Onda nə mənfilər varsa götürmək yox. Nə mənfilər varsa özümüzdən uzaqlaşdırıb müsbəti özümüzə rəğbət bilmək lazımdır və yaxud da onun mənfisini özün üzərinə dedikdən sonra o mənfisini dərk eləməlidir. Valideyn, mən az öncəki sualdan danışıram, bu sualınızı da vurğulayacağım. Valideyn nə etməlidir? Cəzalandırma deyirsiniz, kognitiv terapiyada da bunu istifadə edir, rəğbətləndirmə və cəzalandırma. Bu, ondan ibarət deyil ki, valideyn uşağa şiddət göstərsin, vulqarizm sözlərdən işlətsin. Bu, lazımsız bir şeydir. Valideyn o cəzalandırma dedikdə nə nəzərdə tutulur? Valideyn ilk öncə uşağın mənfisini özünə deməlidir və gözləməlidir. Uşaq onu dərk eləmirsə, bəli, uşaq onu dərk eləmirsə, düzəltmədisə artıq cəzalandırma metoduna keçməlidir. Əvvəlcə xəbərdarlıq olmalıdır. Bəli, çünki beynə siqnal çatmalıdır. Mən nəyi səhv elədim? Düşünməlidir. Təfəkkür varsa, təbii ki, təfəkkürün yüksək dərəcəsi varsa. Daha sonra isə valideyn cəzalandırma metodunda ən çox biz nəyədən istifadə edirik? Deyirik, sevdiyi əşyalarını əlindən almaqdır. Uşağı özündən məhrum eləməkdir. Yəni, bir müddət onu danışdırmamaqdır. Əgər ki, öz mənfisini düzəltmirsə. Yəni, bu təkcə şiddət uygulamaqla və yaxud da ki, bir şeylə keçərli bir şey, hər gün onu danlamaqla keçərli bir şey deyil. Daha çox insan deyir ki, nəyi çox desən, ona çox əksinə gedəcək, negativizm təsir göstərəcək. Və davranış pozuntularında ən çox hiperaktivlikdən gəlir. Hiperaktivliyin də səbəbi, loru dildə desək, ərköçöyünlükdür. Çünki uşağın hər istədiyini eləyirlər. Bir kərə olmaz dedikdə o zaman nə görsədir? Aqresiya görsədir. Valideynlərini vurur, dağıdır, yıxır və autizmlərdən gələnlərin çoxsunda davranış bozuntuları olur. Nəyə görə? Çünki o sırf dediyim kimi ailə mühitində elə autizmlər var ki, davranışları çox sərbəst şəkildədir. Sakitdə otururlar, nə deyirsən onu eləyirlər və elə autiklər var ki, davranışları ifrat dərəcəsində kəskindir. Və bunu aradan qaldırmaq agresivdir. Bəli, bəli. Bunu aradan qaldırmaq üçün təməl yəni mahiyyətini bilmək lazımdır. Elə qüsurlu uşaqlar var ki, sırf məsələn bir davamlı ya əllərindən oynayacaqlar, davamlı və yaxud da ki, tüpürcəklərindən oynamağa başlayacaqlar, davamlı hər hansısa bir yerlərinə toxunmasan təlimə adaptasiya eləyəmək qeyri-mümkündür. Və bu zaman davranış pozuntusunda ən çox biz neyin cədvəl şəklində işləyirik. Hiperaktivlikdən və autiklərdən gələn valideyn və günün rutinini, yəni rejimini yazırıq. Bu vaxt yeməlidir, bu vaxt yatmalıdır. Çünki insan orqanizmi elə bir qüvvəyə malikdir ki, yuxusuz, yeməksiz və yaxud da gəzintisiz qeyri-mümkündür insanı sakitləşdirmək. Və bu rejimə saldıqdan sonra görürsən ki, məktəbə təlimini və yaxud da ki, psixoloji mərkəzə, bizim öz mərkəzimizə təlimini vaxtı-vaxtında saldıqdan sonra görürsən,
görürsən ki, uşaqda neyindir davranışları normala çevrilir və oyun təlimini də onun əlindən almırsan. Hər hansısa bir telefon yəni, vasitələrindən, texnoloji vasitələrdən istifadə edirsə də ona, yəni, gün ərzində onun bir saat və yaxud da yarım saat oynamasına ona belə icazə verirsən. Sadəcə bu cədvəl şəklində qurulur və kiçik yaş dövründə isə artıq ona, əgər bu kəskin şəkildə isə cədvəl qururuq, təbii ki, amma kiçik yaş dövründə isə artıq ona olar və olmazı başa salırıq. Məsələn, marketə gedib uşaq və bizim cibimizdəki pula kifayət qədər onun istədiyini ala bilmərik və yaxud da bar almaq istəmirik. Çünki onun, məsələn, ailə büdcəsidir ki, bir şeyə xərcləmək istəyir. Uşaq neynir? Ağlayır, qışqırır, həmişə alıb axı bu zamanda istəyir. O zaman ona maddiyyatın dəyərini bilmək lazımdır. Oyuncağı nə maddiyyatla və alırlar. Və yaxud da maddiyyatın... İzah eləmək lazımdır. Bəli, bəli, maddiyyatı necə əldə edirlər? Sıradan heç kəsə pul gəlmir. Əlbəttə ki, hər kəs əziyyət çəkərək qazanır. Yo, bunu özür istəyirəm. Çox maraqlı mövzudur, ona görə müdaxilə elədim. Tutaq ki, 3 yaşında və yaxud da 3 yaşında uşağa onu izah eləməklə o başa düşəcəkdir onu? Yox, 3 yaşındakı uşağa bunu bildirmək qeyri-mümkündür. Əlbəttə ki, o istəyəcək. Çünki hər dəfə istəyir. Onu almaq lazımdır. Sadəcə bilirsiniz necə eləməlidir. Bəzən elə o valideynlər olur ki, gəl sabah alarıq. Budur uşağı ağlatmaqdır. Xeyr, elə yox. Bunun yox, evdə sənin digər bir əşyaların var. Ondan oynasan yaxşı, bunu ala bilmərik. Sadəcə belə. Yəni, bir kəlməyini uşağı sakitləşdirmək mövcuddur. Nə qədər ağlasa belə, mən hər zaman deyirəm, ağlayır, dözə bilmədik, aldıq. Valideyn də əlbəttə ki, belə həssaslıq ola bilər, amma uşağın bəzən dözə bilmədik sözlərindən və həssaslıq duyğularla hərəkət edəndə neynir? Uşağı geri salırıq, hər şeydən geri salırıq. Və o böyüyür, ailə həyatı qurur. O zaman neynir? Hər şeyin üstün dərəcəsini istəyir. Oğlan və yaxud da qız fərq eləmir. Və uşaq kaprislikləri yaranır və bu zaman nəyə görə deyirik, çətin tərbiyə olunmuş uşaqlar yaranır və davranış pozuntusundan ən çox gələn uşaqlarda çətin tərbiyə olunmuş uşaqlar olur və bunu dırnaqarası çətin tərbiyə olunmuş uşaq deyirik, çünki bizdə belə bir metod var ki, çətin tərbiyə olunmuş uşaqlarla artıq tək biz deyil də psixologlarımız, psixiatrlarımız məşğul olur ki, uşaq artıq neynəsin, nevroloji, nevropatologlarımız da onlarla məşğul olur ki, nevroloji problemləri, sinir sistemlərini aradan qaldırsın. Təşəkkür edirik. Əslində, elə bizim o biri sualımıza da, yəni valideynlər nə etməlidir sualına da cavab verdiniz. Yəni, əslində, belə deyək, valideynlərin... Özləri bacarmadıqda, tutaq ki, ola bilər, təbii ki, hər bir cəmiyyətdə hər kəsin təhsil səviyyəsi, bilik səviyyəsi eyni dərəcədə deyil. Və belə olduqda peşəkar psixoloq məsləhəti almaq belə valideynlər üçün məqbul sayıla bilər. Bəli, seminarlara qatılmalıdırlar, müxtəlif seminarlar olur və hətta bunlar ödənişsiz olur. Psixoloqlar tərəfindən keçirilir, müxtəlif yaş dövrlərində olur və hal-hazırda texnologiyanın inkişaf etmiş dövrüdür, sosial şəbəkələrdə bunu araşdırmaq lazımdır, necə davranmaq, necə rəftar eləmək. Yəni, ən çox mütəxəssisdən bunu öyrənmək lazımdır. Əlbəttə ki, hər kəs təhsili ola bilməz və yaxud da hər kəsin təhsili olub uşağına düzgün davranış metodunu sərgiləyə bilməz. Çünki az öncə də vurduladığım ki, valideyn olanda artıq rollar dəyişir. Çünki həssaslıq onun plana çıxır. Və bu zaman dediyim kimi mütəxəssisdən ən yüksək dərəcəsini öyrənməlidir. Və məktəb müəllimləri də, özləri də bir psixoloqdular, pedagogdular. Onlardan da ən gözəl tərbiyəni və tərbiyə metodlarını, düzgün təlim metodlarını öyrənsələr daha yaxşı olar. Təşəkkür edirik. Və əziz tamaşaçılar, uşaq tərbiyəsi və uşaq psixologiyasının kiçik yaşlardan onun xarakterinə yansıması, xarakterinə təsiri imkanları ilə bağlı həm də elmi araşdırmalar mövcuddur ədəbiyyatda. Və bununla bağlı tövsiyə edərdik ki, ümumiyyətlə, kiçik və yeniyetməlik yaşlarında övladları olan valideynlər hətta internetdən kifayət qədər məlumatlar alıb, bu məlumatlar əsasında da özlərinin, övladlarının tərbiyə məsələsində məsləhətlər almaqla öz davranışlarını, belə deyək, nizamlaya bilərlər. Şəbnəm xanım, hətta elə o nəinki fəlsəfə ədəbiyyat, indinin özündə, belə deyək ki, uşaq psixologiyası ilə bağlı kitablarla yanaşı, hətta bəzən saatlarda da
marifləndirici məqalələr verilir, bəli, marifləndirici materiallar verilir. Və bu materiallarda da əslində elmi əsası olan tərbiyəvi metodlar və marifləndirmə üsulları ilə bağlı valideynlərə tövsiyələr verilir. Sizin mərkəzinizdə ümumiyyətlə müraciət olunurmu belə tövsiyələr almaq üçün? Bu hansı istiqamətdə daha çox hansı yaş dövrünə aid olan uşaqların valideynləri müraciət edirlər sizə? Bizə ən çox məktəbə qədər yaş dövründən olur, yəni yetməlik yaş dövründən olur və 5 yaş dövrlü uşaqlarda daha çox gəlir ki, davranış pozuntularından, zəka geriliyindən, autizm, down sindromla əziyyət çəkən uşaqlardan olur. Müxtəlif yaş dövründən bizə müraciətlər olur və yüksək dərəcədə olur. Rayon fəaliyyəti göstərdiyimiz üçün biz bunu məqsədimiz nədən ibarətdir? Rayonda açdığımız, çünki şəhərlərdə bu üstün dərəcədə var. Amma rayonlarda çox az səviyyədədir. Yəni, məqsədim ondan ibarətdir ki, rayonlarda bu kimi psixologiyanı rayonlarda inkişaf elətdirmək və rayonlarda inkişaf elətdirdikdən sonra isə bu zaman nindir? Valideynlər ta ehtiyac olmur şəhərlərə müraciət eləməyi və yaxud da ki, bir rayondan digər rayona aparmağı. Bizim mərkəzimizə gəlib müraciət eləyirlər və bizdən məsləhətlər alıb onları uşaqlarına sərgiləyirlər və özləri də məlumatlarında da bizə hər zaman bildirirlər. Çünki biz konsultasiyalarımızdan sonra ümumi yekun konsultasiya, yəni diaqnostikamızı apardıqdan sonra seanslar keçirilir və yekun konsultasiya veririk. Nə qədər inkişaf edib, nə qədər geri düşüb. Yəni, tək orada mən mütəxəssis kimi fəaliyyət göstərmədiyim üçün və onun inkişafına baxırıq və yüksək dərəcədə nailiyyətlər əldə eləmişik. Və bu nailiyyətlər də bizim uğurumuzdur. Sevgi bizə qalan ən gözəl dəyərdir. Nailiyyətlərimiz də bizim üçün uğurdur. Təbii, təşəkkür edirik ətraflı məlumat üçün. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra müzakirəmizi davam elətdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra müzakirəmizi davam elətdiririk. Xatırladıram ki, bugünkü mövzumuz uşaq psixologiyası problemləri və kiçik yaşlardan formalaşan xarakterlə bağlıdır. Şəbnəm xanım, uşaqların göstərdikləri ilk reaksiyalardan istərdim tamaşaçılarımıza məlumat verək. Yəni, ilk reaksiyalar, belə deyək, uşaq əqli, təfəkkürü formalaşdıqdan sonra onun reaksiyası. Bayaq dediyiniz, siz əvvəlki etaplarda hətta 0 yaş dövründə belə uşağın reaksiyasının yoxlanması haqqında onun diqqət amilləri ilə bağlı tamaşaçılarımıza məlumat verdiniz. İndi negativ reaksiyalar dedikdə, belə deyək də, uşaqların göstərdiyi ilk reaksiyaların daha çox məktəbə getməklə bağlı eşidirik biz. Uşağın məktəb yaşı çatdıqda onun məktəbə getməsi çox hallarda burada negativ reaksiya, getmək istəmir uşaq. Çox nadir hallarda olur, bəzən uşaq həvəslə gedir ora, amma əksər hallarda uşaqda negativ reaksiyalar olur. Xahiş edərdik, bununla bağlı tamaşaçılarımıza məlumat verərdiniz. Buyurun. İlk öncə o reaksiyalar necə yaranır? 0-3 yaşda uşaqlar reaksiyaları əsasən göz kontaktları vasitəsilə işığa meyillilik yaranır. Və işığa meyillilik varsa, o zaman deyirik ki, uşaqdan diqqəti formalaşmış sayılır. Və sürətli inkişaf nəticəsində idrak prosesləri formalaşır. İdrak prosesləri diqqət, hafizə, təxəyyül, təfəkkür, nitq, hamısı bir vəhdət daşıyır. Təfəkkür varsa, yəni təfəkkürdə bir problem yoxdursa, zəkada bir problem yoxdursa, nitq aktiv surətdə sürətli inkişaf eləməyə başlayacaq. Nitqdə problem varsa, geriləmə varsa, deməli təfəkkürdə də problem var. Və bildirdiyim kimi uşağı fobiyatik olaraq məktəbdən uzaqlaşdırmaq, bağçadan uzaqlaşdırmağa ehtiyac yoxdur. Hal-hazırda məktəbə qədər yaş dövründə 5 yaşlı uşaqlar gedir və 5 yaşlı da bizə o qədər gəlir ki, hələ uşaqlar ki, 5 yaşlıya belə getmək istəmirlər həmin uşaqlar. Çünki valideyn o qədər o uşağı təkidlə yolluyur, sevdirə bilmir və bu zaman nədir? Oxumağa meyillilik yaranmır. Motivasiya elədiyimiz zaman, fəaliyyətə sövq elədiyimiz zaman uşaqda bildirdiyim kimi, yəni oxumağa meyillilik də yaranacaq. Hər fəaliyyətinə dəyərlənəcək.
değerlendirdiğimiz zaman bu maddi değerlendirme getirmir. Her hansısa bir başına sığal çekmekle de uşağı değerlendirmek olur. Üzündən öpmekle de uşağı değerlendirmek olur. Bu zaman neyin uşağda sevgi, rəğbət hissi oyanmağa başlayır. Bu da en güzel metoddur uşağa sevgi hissinin bildirilmesi. Ki o da karşılıklı münasibet şeklinde o sevgi hissini bildirmelidir. Ve bundan əlavə, valideyn öz rolunu yerine getirdikten sonra müəllim öz rolunu yetirmelidir. Müəllim rolunu necə yetirir? Bu zaman müəllim en çok uşağı fənini sevdirir, özünü sevdirir, ilkin olarak özünü sevdirir ki, uşaq özünü adaptasiya olunsun ve təlimə adaptasiya olunduqdan sonra fəni sevdirməyə başlayır ve ders metodlarımızı sevdirir. Ve ders metodlarımızı sevdirdiği zaman bəzən elə uşaqlar olur ki, məktəbə meyilli uşaqlar deyil, yanıma gəlirlər ve onu məktəbə sevdirdikdən sonra artık məktəbin ilkin çıxışından sonra eve gedir ve başlayır ders oxumağa. Valideyn deyir ki, yemək belə yemir, ders oxumağa daha çok meyilli olur. Dəyişir tip. Bəli. Bəli, yəni dəyişmək mümkündür bunu. Amma ilkin olaraq bu problemin yaranmaması üçün uşağı dediyim kimi fəaliyyətə sövq eləyib məktəbi sevdirmək lazımdır. Ağlaya onu zorla məktəbə yönətmək mümkünatı yoxdur. Bəzən elə olur ki, yəni bu sözümün arxasında digər bir sözdə durur. Uşaq özü istəmədən, oxumaq istəmədən, yəni sırf valideynin günahı deyil, hər şeyi valideyn buna yeridir, sadəcə uşaq özü oxumaq istəmir. Çünki oxumağa var zekası var, görürsən, IQ səviyyəsi yerindədir, nitqi yerindədir, her şey normaldır. Yəni tipik uşaq da atipik uşaq deyil, sadəcə olaraq tənbəldir, çalışqan deyil. Ve bu çalışkanlığı en çok ona neyinirsiniz ve ona değer vererek, yani maddi değerlerle aradan kaldırsın. Çünkü bazı uşaqlar var ki, mənəvi değerlerden sövq alır, bazı uşaqlar var ki, maddi değerlerden sövq. Bu da uşaq psixologiyasından kaynaklanır. Ve sen bu rübünü axırı, mənə qiymətlərini yüksek şekilde getirsen, senin sevdiğin her hansısa bir şeyi senin için alabileceğim. Ama yoksa almayacağım. Yenidir başlayır çalışmağa, oxumağa. Çünkü ve bazen de bu metodun təbliğ etdikdən sonra müəyyən yaşa gəlir, artık o nə bilir, təhsil almağın onun için önemli olduğunu dərk edir. Yani bu hər hansı ibtidai sinif yaşına qədər gelir, ondan sonra artık uşaq oxumağa özü meyilli olur. Yani çünkü bildirdiğim kimi nə qədər maddiyyatla uşağı oxutdurmaq olar, mümkün deyil. Daha sonra mənəvi dəyərlərə keçirsən ve artık o oxumağın dəyərli olduğunu, bu hər uşaq için de təbliğ deyil, dediğim kimi uşağın psixologiyasından asılıdır ve ondan sonra uşaq oxumağı ve təhsil almağın önemli olduğunu anlayır. Teşekkür ederim. Çok sağ olun. Etraflı məlumat verdiniz. Əziz tamaşaçılar, kiçik yaş ve o cümleden yeni yetmelik yaşlarında uşaq psixologiyası ve ümumilikdə insan xarakterinin formalaşması için psixoloji tövsiyelerin mühüm əhəmiyyəti var. Bu xüsusilə indiki dövrümüzdə orta məktəblərdə belə müzakirələr gedir ki, yəni yanaşma metodu müxtəlif cür olur. Hətta bildiyimiz kimi təhsil müəssisələrində psixoloqlar var ki, məhz bunlar hər bir yaş qrupundan olan məktəblilərin psixoloji durumu ilə bağlı həm araşdırmalar, həm onlara yanaşma tərzi ilə bağlı məsələlərlə məşğuldurlar. Və bu baxımdan da mənə elə gəlir ki, uşaq psixologiyasının öyrənilməsi sahəsində hələ araşdırmalı olan çox problemlər mövcuddur. Şəbnəm xanım, bu yaxınlarda əslində bu məsələlərin müzakirəsinə bağlı bir təkliflər də ortaya çıxdı ki, uşaq bəlkə yəni uşağın təhsil və tərbiyyə tərbiyə müəssisəsinə getməsinin özündə belə mübahisəli məqamlar yaranır ki, tezdən 8-də və yaxud da 9-da uşaqların o durması, məktəbə getməsi məsələsində müəyyən narazı, bəlkə onu geri çəkələr, bununla bağlı da müzakirələr, xüsusilə Bakı şəhərində, tutaq ki, yəni bu məktəbə qədər tərbiyə müəssisələrində bunun saat 10-dan və yaxud da 11-dən başlaması ilə bağlı polemikalar vardı. Bu sosial şəbəkələrdə də gedirdi. Necə bilirsiniz, vaxt rejiminin buna təsiri var mı? Mən bununla əlaqədar hətta bir misalla da mən çəkə bilərəm.
bir yaxın dostlarımızdan biri öz nəvəsini məktəbə yola salanda deyir ki, həmişə uşaq ağlayır, deyir ki, məni göndərirsiniz məktəbə, qayıdıb özünüz yatırsınız. Yəni uşağın o səhər-səhər tezdən yuxunun şirin vaxtı göndərilməsi ilə bağlı da müəyyən problemlər ortaya çıxır. Əslində təhsilin səhər olması nədən ibarətdir? Çünki beyin aktiv olur. Səhər fəaliyyətə başladığı zaman uşaq götürür. Yəni dərs fəaliyyətini götürür, amma yuxusuzluğu aradan qaldırmaq üçün, çünki yuxuya meyilli bəzi uşaqların yuxuya meyilliliyi daha üstün olduğuna görə bu zaman nə yaranır? Uşaqda diqqət əksikliyi yaranır. Yatmağa meyilli olur. Bəzən müəllimlər şikayət edir valideynlərə ki, sinifdə yuxuluyur. Bəli. Bunun kimi şikayətlər olur. Bu metodları əlbəttə ki, geri çəksələr, saatı daha çox 10-11 radələrinə salsalar, yəni yuxunun tam oyanıqlığından sonra beyin fəaliyyəti aktiv olur və aktiv olduqdan sonra diqqəti də, zətən bir uşağın diqqəti nəyə görə dərs metodları 45 dəqiqə ərzində qoyulub, 45 dəqiqədən artıq çəkmək qeyri-mümkündür. Və ona görə də yorulma yaranır onda. Bəli, bəli. Bu işdə amma məktəb psixoloqları sizin də az öncə vurguladığınız kimi, məktəb psixoloqları bildirsələr daha çox yaxşı olar. Və bunu da deyim ki, məktəb psixoloqları uşağı məktəbə və yaxud da məktəbə qədər yaş dövründə qoyulduqdan sonra müəyyən psixoloji testlər vasitəsilə uşağın qüsurunun olub-olmadığını müəyyənləşdirməlidir. Əgər qüsur varsa, inklüziv təhsilə sövq eləməlidir. İnklüziv təhsil nədir? Yəni, tipik uşaqlar atipik uşaqlarla bərabər təhsil alma fəaliyyətinə deməli, mövcuddur. Və bu səbəbə görə də, yəni, dediyim kimi, saatların geri çəkilməsi əlbəttə ki, bəzi uşaqlar üçün yəni, daha çox əlverişli şərait yarada bilər. Təşəkkür edirik. Çox sağ olun. Və digər bir məsələ də, yəni, aktual məsələlərdən biri kimi, kiçik yaşda hər bir uşağın ruhi vəziyyətində dəyişikliklər necə başa düşülür? Mən çox maraqlı bir material oxumuşdum bu yaxınlarda. Demək, uşaqda qorxu hissinin yaranması nə vaxtdan? Yəni, fiziki varlıq olaraq qorxu hissi. Qorxu ümumiyyətlə, normal insanların hamısında qorxu olmalıdır. Qorxu olmayan insan anormal insandır. Doğru. Müəyyən dərəcədə. Ancaq uşaqların müəyyən bir yaş dövründə bəzən valideynlər də və bəli ictimaiyyətdə də belə bir fikir səslənir ki, ilan boğan vaxtı olur uşağın, ilan boğan vaxt deyirlər. Yəni, uşaq körpə müəyyən bir yaş həddində hətta onu o ilanın boğazından tutur, o dərk eləmir. Uşaqda o yoxdur ki, bu qorxulu heyvandır. Əslində, fobiyanın özü bir xəstəlikdir. Fobiyanın da saysız dərəcədə növləri var. Spesifik fobiyalar dedikdə normal fobiyalar sayılır. Sizin də vurguladığınız kimi, yəni heyvanlardan qorxmaqdır və yaxud da yüksəklik qorxunun olmasıdır. Bu kimi fobiyalar normal fobiyalar sayılır. Amma panikataka səbəb olan fobiyalar, yəni artıq psixiatrik qüsurlar yaradacaq fobiyalar, anormal fobiyalar gətirir çıxarır. Buradakı ruhi xəstəliklərdən, yəni tək bizim yox, psixiatrında məşğul olacağı bir xəstəliklərə səbəb olur. Uşağın ruhin, yəni əqlində, zəka tamam bambaşqa, əqlində bir problem varsa, əqlilik gerilik varsa, yəni bu da debil, imbesil, idiot növləri var, onun da dərəcələri var və bu zaman ruhi xəstəliklərə gətirir çıxarır. Əqlilik gerilik nə zaman baş verir? Üzür istəyirəm, bətin daxili dövrdə və yaxud da genetik bir faktor varsa, əqli gerilikdən, ruhu xəstəlikdən biz deməli danışa bilərik. Amma ki, bir şeydə vurgulamaq lazımdır ki, hal-hazırda da biz onlarla da rastlaşırıq ki, ruhu xəstəliklər bəzən bətin daxili və yaxud da genetik faktorlara əsaslanmır. Bəzən artıq uşağın mühitdən asılı olaraq əqlinin itməsinə səbəb olur. Sonradan qazanılan. Bəli, və bu zamanda sizin vurguladığınız kimi valideynlərin o kimi şeyləri bildirməməyindən, nəticəsindən gətirir, çıxarır. Bəzən elə olur ki, uşaq qaynar, yəni isti bir şeyə toxunanda artıq neynir, onun isti olub-olmadısını dərk eləmir. Və yaxud da, çünki siz onu bildirməlisiniz, əvvəlcədən toxunmamaqdan əvvəl bildirməlisiniz ki, artıq o istidir, əl vurmaq olmaz buna. Çünki isti olduğunu dərk eləmədiyinə görə ruhu, yəni psixoloji səbəblər olur və ruhu xəstəlik yarandığı zaman bizə gələn əqli gerilikdən uşaqlar gəlir, hətta kənddən bir pasientim gəlmişdi, onu
onu da vurğulayım ki, sizə bir sözü daha çox təkrarlamağa meyilli olurlar. Yəni, mən bunu edəcəm, mən bunu edəcəm, dəfələrlə bunu təkrarlayırlar, amma eləmirlər uşaq, əslində. Uşaq, yoxsa valideyn? Uşaqlar əslində. Pasient və ruhu xəstəlik yarandığı zaman artıq o heyvanın canlı bir varlıq olmasını belə dərk eləmir. Və həmən pasientdən sözü açsam, yəni o həyətlərində mal qaraları var idi və onları nə edirdi? Öldürməyə meyilli idi daha çox. Və onun canlı olub olmasını və yaxud da ki, inəyin onu vurub vurmamasını heç bir qorxusu yox idi. Çünki artıq bu nə idi? Ruhi xəstəliklərə gətirib çıxarır. İlk öncə bunu nə etməlidir? Ailə başa salmalı idi. Və kiçik yaşdan ailə həmin heyvanların yanına uşağı qoymamalı idi. Toxunmaq, əzizləmək, sevmək olar. Heyvanı vurmaq, heyvanı öldürmək, ifrat dərəcəyə gətirmək qeyri-mümkündür. Yəni bu kimi şeyləri sonradan qazanılma əqli geriliyi düzəltmək nə dərəcədə, yəni xroniki vəziyyətdə olması bizim üçün çox çətinlik çəkirik. Çünki genetik faktora əsaslanırsa, artıq bilirik genetik faktordur və yaxud da ki, hər hansısa bətin daxili dövründə hər hansısa bir xəstəlik keçirilmişsə, hər hansısa bir travma alınırsa, bəli, bu kimi şeylər. Amma sonradan qazanılmanın mahiyyətini və səbəbini bəlkə də aylarla araşdırırıq, hər hansısa bir testlər edirik və sizə onu bildirim ki, onları təlimə adaptasiya eləmək, onların daha çox dediyim kimi təlimə adaptasiyadan əlavə onlarla sözlü terapiya keçmək çox çətinlik çəkir. Və bəzən də olur ki, sonradan qazanma valideynlərin günahı deyil də, valideynlərin əslində diqqətsizliyi nəticəsində olur. Məsələn, az öncə danışdığım... Vaxtında diqqət etməməsi. Bəli. Az öncə danışdığım pasientim nədən olmuşdu? Beyində travma almışdı, yıxılmışdı və bu valideynin səhvi idi. Özünü bizə bildirməsi, bəli ki, bu valideynin səhvi idi. Çünki yıxılma nəticəsində beynin sağ yarım kürəsində bir travma var idi və travmada da sirkələmə olduğuna görə ruhi xəstəlik, əqli geriliyə gətirib çıxarmışdı. Daha çox bu, üzr istəyirəm, mövzuda diqqətli olsaq, uşaqlarımıza diqqətlə yanaşsaq, yəni sırf məktəbə qədər yaş dövründə olsun, istər kiçik körpəlik yaş dövründə olsun, yeni yetməlik yaş dövründə olsun, onu tam şəxsiyyət kimi formalaşdırdıqdan sonra, yəni nəzarətin də bölgüsü var, daim nəzarət altında qalan insan əlbəttə sıxılır. Yəni onun nəzarəti olduğumuzu bildirmədən, uzaqdan izləsək, bu kimi problemlərlə heç vaxt rastlaşmarıq. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumat verdiyiniz üçün. Əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.